Fərqli adları olan bayramların mənşəyi müxtəlif dinlərin şöhrələri sırasındadır. Bu hər bir milləti və onun arıcılıqlarını digərlərindən fərqləndirən xüsusiyyətlərdən biridir. Şəriəi dəlillər müsəlman bayramlarını hər il 2 bayramla məhdudlaşdırır. Bunlar Ramazan və Qurban bayramıdır. Hər həftənin bayramı isə cümə günüdür. Peyğəmbər sallallahu alayhi və sallam buyurub: "Hər bir qöyümün bayramı var." Bu isə yəni Ramazan bayramı bizim bayramdır. Bundan başqa olan milad, yeni il və digər bayramlar kitabəhminə aiddir. Müsəlmanın ondan ibrət alması, qeyd etməsi, təbrik etməsi, iştirak etməsi icazəli deyil. Bura onlara lazım olan hədiyyələr də, yaxud onlara işıqların, ağacların və müəyyən qidaların satmağı da daxildir. Bu iki səbəbə görə qadağan olunub. Birincisi onlara bənzəmələri və onların küfrünü iqrar etmələridir. İslam dini Kafirlərin xüsusiyyətlərindən biri olan şeylərə oxşamağı qadağa etmişdir. İkincisi, bu bayramlarda Allahın dinində çıxarılan bidətlər və yeniliklər vardır. İbnülqayyim rəhime Allah buyurub: "Özündə küfrü cəm edən ayinlərdə bir-birini təbrik etməyə gəlincə bu alimlərin ortaq qərarı ilə haramdır. Çünki onların bayramlarını təbrik edib, bayramınız mübarək deyir və bu bayramda bayramlaşır. Bunu deyən küfr etməsə belə haramlara düşmüş olur. Bu nəps müəmmil etmək deyil" Nə də düşmənçilik deyil. İştirak etməkdən imtina etmək düşmənçilik deyil. Əksinə, müsəlmanın öz inanc və ayinlərində başqalarından fərqlənməsi və müstəqilliyidir. Məs buna görə də onlardan hədiyyə qəbul etmək icazəlidir və bu onlara katılmaq və ya bayramlarını iqrar etmək sayılmır. Əksinə bu hədiyyəni yaxşılıq istama dəvət etmək və sevdirmək məqsədi ilə qəbul edilir. Təbii ki, əgər həmin bayram üçün kəsdikləri qurbandan değilsə. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurub: "Onların bayramlarında onlardan hədiyyə götürməyə gəldikdə isə, bundan öncə də Əli ibn Əbu Talib radiyallahu anhu gətirmiş ikki. Ona Noruz bayramından hədiyyə gətirdikləri zaman o, onu qəbul etmişdir. Əbu Bərzədən gəlib ki, onun məcusi qonşuları var idi. Onlar Mehracan və Noruz bayramlarında ona hədiyyə gətirərdilər. O da ailəsinə deyərdi ki, gətirilən meyvələrdən yeyin, amma qalanların qaytarın.